Bakının mərkəzi piyada zonalarında ödənişsiz şatl mikroavtobusları fəaliyyətə başlayır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin məlumatına görə məqsəd nəqliyyatın hərəkətinin məhdudlaşdırıldığı ərazilərdə ictimai yaşayış və istirahət məkanlarına, eləcə də parklanma yerlərinə gediş-gəlişi asanlaşdırmaqdır. C1 marşrutu Xəqani bağı ilə Zərifə Əliyeva küçəsinin sonunu, C2 marşrutu isə Sabir bağı ilə Əziz Əliyev küçəsinin sonunu əlaqələndirir. Bu mərhələdə şatl mikroavtobusları yalnız həftə sonları və bayram günləri saat 12:00-dan 00:00-ədək sərnişinlərə ödənişsiz xidmət göstərəcək. Şatllar 7-10 dəqiqə hərəkət intervalı ilə fəaliyyət göstərir. Həmin mikroavtobuslar tam ekoloji təmiz nəqliyyat vasitələridir və şəhər sakinləri, şəhərimizin qonaqları bunlardan ödənişsiz əsasda istifadə edə bilərlər. Yeni layihənin məqsədi ondan ibarətdir ki, piyada yönümlü şəhər mühitini təmin etməklə ziyarətçilərin hərəkət sərbəstliyinə əlavə imkan yaratmaqdır.